Şu yanına kıymatık değil. Evet, Simin rahat değil. Tuncay, Necef, beni öldürmeye çalıştım. Ama alınmadı. Şimdi ben sana neyim? Ha Necef? Davut'tan haberleşsin. Ben neyim? Sen karşımdan. Beni sevmedim Tuncay. Mənim Davut deyib, Davut deyib. Davut deyib, Allah qorxudan keçəlirsən niyə? Sən öldürməyə çalışdın da məni. Yada düşür, mən həbsə girəndə sən mənə lar demişdin. Mənə demişdin ki, həbsdən çıxanda gəlib səni öldürəcəm. Həbsdən çıxandan sonra ilkim səni öldürməyə alacaq demişdim. Mən sözümü tutarım. Necef. Mən Tuncay Tağıyev. Mən sözümü tutarım. Yaxşı ata, evin arkasına gələcəm, orada görüşərik. Sonra içəri keçib danışarıq, söhbət edərik. Hoş geldin oğul. Bir öpüm atam. Var ol oğul, var. Axır ki çıxdın oğul. Axır ki sən də sərbəstsən. Bəli. Axır ki çıxdın və sərbəst qaldın. Xəbərin var yəqin ki, Davut rahat durmur.
Onu həll eləmək lazımdır. Şey eləməliyik. Nəcəfi öldürmüsən, yaxşı eləmişsən. Yana Davud qaldı. Onu da həll eləyək. Davuddan xəbərim var. Mən də istəyirəm ki, indi gedib ondan qəşəng danışım. Əgər yenə qulaq asmasa, lazım olanı eləyək. Yenə zəhərli mallar satmağa davam edir. Nəcəfdən niyə səs çıxmır la? Nəcəfə nə oldu ha indi? Hardasan sən Nəcəf? Hər gün biz danışardıq. Mal satardıq, mal alardıq. Qəşəng pul da qazanırdım mən. Nə oldu ha bu Nəcəfə? Danış. Nə deyirsən hala? Nədən yer Nəcəf ölüb hə? Nəcəfi kim öldürə bilər axı? Kim öldürə bilər Nəcəfi? Bizim güncəl olaraq düşmənimiz mi var? Kim öldürüb ha bu Nəcəfi? Mən. Yəni Tuncay Tağıyev. Tuncay. Atan hardadır? Abdullah. Mənim atam hardadır? Neyniyir? Nə ağarır? Bu səni maraqlandırmaz. Deməli həbsdən çıxdın? Hə, çıxdım. Səni öldürəcəm. Sən mənim qardaşımı öldürdün hala. Sən mənim qardaşımı öldürdün. Bu səfər polisə təslim olmayacaqsan. Sən qaçaq mal, zəhərli mal satmağa davam etməsəydin, indi qardaşın yanındaydı. Atamı qaçırtmasaydın, məni atamla təhdid etməsəydin, mən də polisə təslim olmazdım. Niyə gəldin hə? Nə işin var burada? Sən hələ də mal satmağa davam edirsən hə? Sənin sayəndə cəməli sata bilmirik. Sən niyə bizim hər işimizə burnunu soxursan? Oyun oynayırsan hə bizlə? Mən oyun oynamaram. Oynadaram. Artıq mal satmayacaqsan. Satacam bu gün. Alidəm satmayacaqsan. O mallar bizim aləmə, bizim məhəlləmizə zərər verir. Satmayasın. Bundan mənə nə? Çıx get buradan. Belə qabağımıza çıxma, işimizə qarışma. Görürəm ki, mən içəridə olanda siz qudurmusunuz. O gün gələcək. Bir gün gələcək, sizə ayrılan vaxtın sonu gələcək. Mən sağlam olarkən, siz sağlam bir qazıq yiyəcəksiniz.